Biz bu verilişdə ancaq elmdən danışacağıq, hər şeyə ancaq elmin gözü ilə baxacağıq. Bu dəfə ölümə baxacağıq elmin gözü ilə. Niyə ölümə? Çünki ölüm hər kəsi maraqlandıran mövzudur. Çünki hər kəs bilir ki, nə vaxtsa öləcək, hər kəs bilir ki, ölümdən qaçış yoxdur və bir halda ki, nə vaxtsa hər birimiz mütləq bunu yaşayacağıq, hərçənd ölümü yaşamaq özü də qəribə bir ifadədir, amma hər halda mütləq hər birimiz bunu yaşayacaqsa, deməli, maraqlanmamaq mümkün də deyil. Axı, ölüm nədir? Niyə biz ölürük? Niyə təbiət ümumiyyətlə ölümü yaradıb? Ölümdən qaçmaq mümkündürmü? Ölərkən nə baş verir? İnsan hansı hissləri keçirir? Və s. və ilaxır suallar demək olar ki, sonsuzdur. Biz bu sonsuz sualların ən çox dövriyyədə olan, ən çox verilən hissəsini bugün studiyamızda olan qonağımız Qalib Əsədovla müzakirə edəcək, nevroloq Avropa Nevrologiya Akademiyasının üzvü. Qalib müəllim, elə gəlin, lap başdan başlayaq. Baxın, müasir tibb demək olar elə bir həddə çatıb ki, insanın bütün orqanlarını əvəzləmək, yerinə yenisini qoymaq, sağaltmaq mümkündür. Məsələn, ürək xəstədirsə, süni qan dövranı var, stimulyator qoymaq var, ürək köçürmək var, böyrək xəstədirsə, dializ var, qara ciyəri dəyişmək olur, ağ ciyər xəstədirsə, ventilyasiya var, ağ ciyər köçürməsi var. Bəs niyə hələ də insan ölür? Beyni köçürmək olmuş. Yəni, ölüm beyindən gəlir. Bəli, ölüm dedikdə insan, ümumiyyətlə, beynin köçürülməsi, beynin dəyişdirilməsi insanın şəxsiyyətini dəyişdirilməsidir. Hər bir insan öz beyninin təcəssümüdür. Və bugün beyni köçürmək mümkündür ölü, ona görə ölüm hadisəsi baş verir. Və ümumiyyətlə, söhbət insandan getmir. Təbiət elə qurulub ki, istəyir canlı olsun, istəyir cansız olsun. 5 etapda öz həyatını dövrüləyir. Yaradılış, inkişaf, yetkinlik, sönmə və məhv olma. Bu aiddə ulduzlara da, bu aiddə qalaktikalara, dağlara, daşlara, okeanlara, dənizlərə yaranır, inkişaf eləyir, yetkinlik dövrünü yaşayır, sonra yetkilə sönməyə başlayır və axırda məhv olur. Ulduzların sönməsi məsələsi var. Hətta mən sizə bir söz deyim ki, bu təkcə maddi varlıqlara aid deyil, ha? Sosiumlar var, məsələn, dövlətlər yaranır, inkişaf eləyir, yetkinlik dövrü yaşayır, sonra məhv olur, ölür. Müəyyən partiyalar yaranır, inkişaf eləyir. Hətta sosial qurumlar da bu etapı keçirir. Təbiətdə elə bil, bu qanun uyğunluq var. Həmin o mən saydığım 5-i. Bütün canlılara xas olan keyfiyyətdir ki, yaranır və müəyyən missiyasını həyata keçirdikdən sonra həyatdan getməlidir. Artıq-artıqdır. Həmin missiya nədir? Öz genlərini ötürmək, ondan sonraki nəsilləri ötürmək, daha təkmilləşmiş formada ötürmək, mutasiyalaşmış ötürmək. Çünki təbiət daim dəyişir. Təbiət dəyişdiyi üçün həmin canlı artıq o iqlim şəraitində yaşaya bilməz və yeniləşməlidir. Dövr daim yeniləşməlidir ki, təbiətin inkişafı ilə yanaşı orqanizmlər də yetkinləşsinlər, təkamül eləsinlər, daha sadədən daha mürəkkəbə doğru getsinlər. Təkamül ölümü niyə kəşf eləyib, buna görə mi? Yəni, təkamül elə bir yolla da gedə bilərdi ki, biz ölümsüz olaq. Məsələn, bildiyim qədər bugün elə canlılar var, bəzi mikroorqanizmlər var, bəzi meduzalar var ki, praktik olaraq ölümsüzdürlər. Yəni, ancaq bölünərək çoxalırlar. İnsan yox, o yolla gedə bilərdi. Bölünərək çoxalırlar deyəndə o canlının həyatı məhv olur. Artıq yeni yaranmış hüceyrə, əvvəlki ana hüceyrə demək deyil. Bakteriya çoxalırsa, bölünərək çoxalırsa, yeni yaranmış hüceyrədə olan genlər, DNK-nın strukturu, ana hüceyrədə olan DNK-nın strukturlarına bərabər deyil. Hətta mən deyərim ki, tamamilə fərqli bir orqanizmdir. Bu bir. İkincisi, yer kürəsində dəfələrlə kataklizmlər olub. Asteroid düşüb, dinozavrlar bir söz məhv olub və yaxud da ki, qlobal istiləşmə olub, soyuqlaşma olub və burada yaşayan canlıların məhvi ilə nəticələnib. Çünki həyat şəraiti onun üçün adekvat və normal deyil idi. Və ona görə ölürdü. İnsanın ölməsinin səbəblərinə çoxlu nəzəriyyələr var. Mən ümumiyyətlə istəyərdim ki, bu ölümün bir tarixindən başlayaq görə, bu qədimdə yaşayan alimlər ölümə nə cür baxıblar, sonra nələr əmələ gəlib və indi nə cür fikirləşirlər. Ona, onda belə eləyə də qədimdə yaşayan insanların ölümlə bağlı təsəvvürləri, mən əslində bu haqda sizə sual verəcəkdim, eybi yox, biraz qabağa sıçrayaq. Belə deyək, xalq dilində, istər atalar məsələlərində, folklorda canı çıxmaq ifadəsi var. Canı çıxmaq, can çəkişmək. Məsələn, deyir filankəs can vermək. Can vermək.
Yəni can çəkişir. Yəni can çəkişir bu əslində bir fiziki təsəvvürdən doğan ifadədir. Yəni belə təsəvvür edirlər ki, insanın sinəsinə Əzrail qonub, onun canını çəkib ağzından çıxartmaq istəyir. Bu vermir Əzrailə. Can çəkişirlər. Can verdi, yəni canını verdi və öldü. Deyək ki, nəmin can bədənləmə. Atalar sözü var ki, çıxmayan cana ümid çoxdur. Yəni həmişə təsəvvür belə olub ki, insan öləndə onun bədənindən nəsə çıxır. Buna xalq dilində can deyirlər, dini terminologiyada ruh deyirlər. Bəli. Hətta belə bir nəzəriyyə də ötən əsrin əvvəllərində ortaya atılmışdı ki, insan öləndə 21 qram onun çəkisi azalır, o da ruhun çəkisidir. Hələ bir film də çəkilib. Bəli, 21 qram Sean Penn başda oldu, oynurdu. Bəs əslində biz öləndə bədənimizdən nəsə çıxırmı ki, həyat funksiyaları da onunla sönmüş olur? Əslində o bədəndən çıxan, mən düşünürəm ki, rus dilində daha yaxşı o ifadə olunub, duh deyirlər, ruh, dıxaniya sözündən götürülmüş. Elə bil ki, insan öləndə son dəfə nəfəs verir və bu ilə də həyat dayanır. Və ona görə dıxaniya bədəndən çıxan ancaq ciyərlərdə olan havadır, oksigendir. Yəni, başqa bir şey bədəndən çıxasın yəni, bir şey yoxdur. Bizim ruh dediyimiz bir substansiya deyilən elə bir şey yoxdur. Sübut olmayıb. Hal-hazırda müasir elm tərəfindən hətta ölən adamın çox həssas, hermetik tərəzlərdə çəkilməsi, onun hansısa formada yüngülləşməsini və s. sübut eləməyib. Ruhun varlığı bugün sübut olmayan bir şey. Yəni o 21 qram söhbəti miftdir də sadəcə? Miftdir. Yox, ola bilər ki, 21 qram yüngülləşir, çünki tənəffüslə bir yerdə su molekulları da çıxa bilər. 21 qram nə olan şeydir? Çox cüzi bir şeydir. Su molekulları hansısa Mendeleyevin dövrü sistemində olan, hansısa tənəffüs aparatının tənəffüsdə olan karbon qazı və s. çıxa bilər və bu şəkildə yüngülləşə bilər. Birində 21 qram yüngülləşə bilər, birində 10 qram yüngülləşə bilər. Yəni bu dəqiq bir rəqəm deyil, sadəcə bunu sensasiya xatirinə ortaya atılmış bir rəqəmdir. Özdə bu can vermək məsələsi, ölmək məsələsi bizdə belədir. Yunanlar tamamilə başqa cür düşünürlər. Onlar deyirlər ki, bizim enerjimiz var, hansı ki bizim bədənimizi hərəkət elətdirir, məni düşündürür və biz öləndə, mən öləndə, məndə olan o enerji başqa bir həmin anda doğulan uşağın bədəninə girir və hətta Pifaqor reinkarnasiyanı yaratdı. İlk Pifaqor, Platon var, Platon deyirdi ki, məndə Karfagenin sərkərdəsi Hannibalın ruhu dolaşır. Yəni, onun ruhu mənə gəlib, mənim içimdədir. Yəni, antik Yunan filosofları hamısı reinkarnasiyanın tərəfdarı idilər. Yəni, onu təbliğ eləyirdilər. Və bunu Pifaqor yaratmışdı. Və bu gündə reinkarnasiya Hindistanda və s. Çində belə bir şeylər var ki, ruh bir bədəndən başqasına girir. Bu, təbii ki, bu cəfəng bir söhbətdir. Ən az ona görə ki, mən deyim ki, yer kürəsində 1900-cü ildə 1 milyard adam yaşayırdı. Hal-hazırda 8 milyarda yaxın adam yaşayır və bu ruh çoxalmırsa, bölünmürsə və bir-birinə keçirsə, bu necə çoxala bilər? Və bunu çox maraqlıdır ki, elmi donca indirənlər oldu. Jan Stevenson var idi, o uşaqları hipnoz eləyirdi. Uşaqları hipnoz eləyirdi, sonradan məlum oldu ki, bu sensasiya xarakterli məqalələrdir. Yalnız bu günlərim reinkarnasiyanın tərəfdarı o Stevenson'ın təliminə onun kitablarını istinad edirlər. Stevenson uşaqları hipnoz eləyirdi və deyirdi ki, ondan soruşurdu ki, əvvəlki həyatında harada yaşamısan? O deyirdi ki, tutaq ki, mən Orleanda adım Jana Dark olubdur və s. və axtarırlar, həqiqətən də Orleanda filan kütədə Jana Dark olubdur. Və o uşaqları hipnoz eləməyin ona görə belə izah eləyirdi ki, uşaqlar kitab oxumayıblar, dərsə keçməyiblər və ona görə Jana Darkın yaxud da Orlean şəhərin varlığını bilə bilməzdilər. Amma sonrakı təcrübələr, bu sadə təcrübələr göstərdi ki, belə bir şey yoxdur. Yəni ki, onun elədiyi bu elm işlər hamısı mif idi, sensasiya xarakteri. Yəni uşaqlar əvvəlcədən öyrədilmişdilər. Uşaqlar ya əvvəlcədən öyrədilmişdi, ya hipnoz vasitəsilə ona təlqin olunmuşdu ki, bu sözü deyərsən və sonradan da gedib arxivlərdə araşdırırlar, görürlər həqiqətən də həmin küçədə belə bir adam yaşayıb və bu gün elm tərəfindən təsdiq olunmadı Stevensonun reinkarnasiya haqqında olan təlimi. Ümumiyyətlə, ölümdən sonra üç bilirsiniz də nəzəriyyə var bu günlərim. İnsan öləndən sonra biri dini təlimdir, işləklərinə görə, elədiyi işlərə görə cənnətlə və yaxud da cəhənnəmlə mükafatlandırılır. Belə bir təlimdir. İkinci təlim reinkarnasiyadır. Reinkarnasiyanı mən bilirsiniz başqa cür deyə bilərdim. Bizim bədənimiz Mendeleyevin dövrü sistemi olan
maddələrdən ibarətdir. Alüminium var, manqan var, mis var və bədən çürüyür. Həmin manqan, mis yenə təbiətdə qalır. Təbiətdə başqa bir şəkildə, başqa bir bitkinin tərkibində ola bilir. Yəni, həmin atomlar, həmin molekullar. Amma bu ruhun keçməsi demək deyil. Elementlərin belə deyək, maddi miqrasiyasıdır. Bəli, maddi miqrasiyası, belə demək olar. Və üçüncü təlimdə materialistdir ki, insan yaşayır və bugün bu sübut olunmuş bir şeydir ki, beyin hüceyrələri öləndən sonra artıq insanı heç bir vasitəsi ilə sağaltmaq, dünyaya qaytarmaq mümkün deyil. Və ölümlə məşğul olan elm sahəsi yarandı, tanatologiya adlı bir elm sahəsi yarandı ki, sırf ölümü öyrənirdi. Özdə yeri gəlmişkən 11-ci əsrə qədər həkimlər, şamanlar, loğmanlar ancaq xəstəlikləri müalicə edirlər. Əgər insan ölürdüsə, deyirlər, bu öldü də bunun vaxtı burada bitib, ölümə görə səhv müalicə olunub, doğru müalicə olunub, ölümə görə heç kəs qınanmırdı. Və deyirlər, bu ölüm haqdır və insan ölməlidir. Bu, əlindən gələnliyib və şamanların və s. müalicəsi insanın ağrı acılarını azaltmaqla idi. 11-ci əsrdə Claude Bernard başladı ölüləri, ölüm hallarını tədqiq eləməyə və hətta onun belə bir sözü var idi ki, biz əgər həyatı öyrənmək istəyirsə, ölümü öyrənməliyik. Və bəzən bugün ölümlə həyatı bir-birinə rəqabətdə olan bir şey kimi qəbul edirlər. Əslində, ölüm həyatın sonudur. Ölümlə doğuşu bir-birinə anticisim kimi qoymaq olar. Ölümlə yaradılışı. Həyatın, bütün həyatın sonu ölümdür. Sonradan 61-ci ildə travmatoloqların bu da peşdə keçirilən qurultayında yeni bir tibbi sahə yarandı. Onun adı reanimasiya idi. Reanimasiya həyatdır, reanimasiya həyatı bərpa eləmək. Və bu zaman ölüm daha dərindən öyrənməyə başlandı. Məlum oldu ki, insan ölməmişdən qabaq iki stadiyanı keçirir. Bir, terminal stadiya və sonra ölüm. Terminal stadiya, yəni ölüm qabağı vəziyyət. Biz ona bir söz nə deyirik cəmaat arasında? Koma, preaqoniya, bayaq siz deyirik, can vermə, yaxud da deyirlər çənə çalmaq. Və bu terminal stadiyadır. Və terminal stadiya müxtəlif xəstəliklərdən olaraq müxtəlif zaman çəkə bilər. Ola bilər insan bir gün həmin komada olsun, ola bilər bir ay komada olsun, ola bilər bir saat komada olsun. Məsələn, insanın ürəyinə bıçaq girib, ürək dayanır və bunun komada olmaq dövrü bir neçə dəqiqə çəkəcək. Koma nədir ondadır? Koma şuurun itməsidir. Huşun, şuurun itməsidir. Reflekslərin itməsidir. Beynin, bizim bədənimizi, bütün orqanlarımızı idarə eləyir beyin. Daxili orqanlarımızı idarə eləyir vegetativ sinir sistemi adlanan bir şey. Şuur tamamilə itir, sadəcə vegetativ sinir sistemi orada ürək öz üçün vurur, tənəffüs, insan tənəffüs alır. Amma şuurlu fəaliyyətin bütün növləri itir. Məsəl üçün, xəstəyə çəkiclə vuranda refleks alınır da, onda refleks alınmır. Həmişə mi ölümdən qabaq? Həmişə ölümdən qabaq terminal stadiya olur. Ola bilər bir neçə saniyə çəksin, bir neçə dəqiqə çəksin, iri arteriya zədələnib, ürək zədələnibsə. Ümumiyyətlə, ölümün səbəbi bir söz nədir? Beynin, neyronlara oksigenin getməməsi. Hansı formada olursa olsun, ölümün əsas səbəbi neyronlara oksigen getmir və oksigen getmədiyi üçün həmin neyronlar məhv olurlar. Ac qalıb məhv olurlar. Qarim, mən bayaq ki, o söhbət mənə maraqlı gəldi, mən istərdim onu davam elətdirək. Əgər hər bir halda ölümdən qabaq terminal stadiya gəlirsə, onda deyə bilərikmi ki, ümumiyyətlə, bütün insanlar ölərkən artıq şuursuz olurlar, heç kim öldüyünü dərk eləmir. Əlbəttə, bəli. Yəni, heç kim dərk eləmir ki, mən indi öldürəm. İnsanlar adətən ölməmişdən qabaq şok şuurunu itirirlər. Və hətta mən sizə bir söz deyim ki, ölüm yoxdur. İnsan heç bir zədə belə almayıbdır. Amma həyatı üçün təhlükəli vəziyyət yaranıbsa, insan hoşunu itirir. Ona deyilər psixoemosional şok. Cəbhədiyəm, hardasa bir yerdə ağır bir bomba partladı. Nə mənə qəlpəsi dəymədi, nə zərbə dalğası dəymədi. Mən stres içindəyəm, həyəcan içindəyəm və huşumu itirib yıxılıram. Bəs ölüm sürətli olsa, tutaq ki, mən çıxdım özümü 15-ci mərtəbədən atdım. Onda hardasa bir neçənci ortada, yolun ortasında siz artıq huşunuzu itirirsiniz. Yəni, yerə çırpılıb ağrını hiss eləmək olmayacaq. Əlbəttə, yox. Bəs deyək ki... Ağrı kiçikdirsə, ümumiyyətlə istənilən ağrı kiçikdirsə, biz onu hiss eləyirik. Ağrının müəyyən bir qapısı var, ağır qapısı var. Oradan oyanda biz artıq ağrını hiss eləmirik və şoka düşür insan. Ona deyirlər, travmatik şok. Məsəl üçün, avtoqəza olub, kütləvi yanğın olub, kütləvi insan tələfatı var. İlk yardımı biz heç vaxt qışqıran adamlar eləmirik.
Onlar ağrını hiss edirlər. Deməli, onun ağrısı ağızdır. Biz hansı ki, sadəcə olub durub bizə baxır, sakitdir, tənəffüs alır, ürək döyünməsi var, amma üzümüzə baxır. Hətta səndən danışır belə. Amma şokda da ağrını hiss edəmir. İlk yardım onu eləmək lazımdır. Çünki onun vəziyyəti daha ağırdır və terminal vəziyyətə düşə bilər və ölə bilər. Qalib mənim, sirr deyil ki, insanlar ölümdən qorxurlar. Hətta o qədər qorxurlar ki, ölüm haqqında danışmaqdan belə çəkinirlər, danışmayın. Ölüm əslində qorxulu bir şeydir mi? Ölüm əslində... Yəni, ağrılıdır mı, çətindir mi, qorxuludur mu? Ölüm belə deyək də, ölüm insanlarda vahimə bir mənzərə yaradır. Mənimlə danışan adam, mənimlə söhbət eləyən adam birdən-birə bu taxtadan heç bir fərqi yoxdur. Tamamilə sakit vəziyyətdə nə ağrıya cavab verir, nə bir şey. Sizin sözünün qüvvəti hətta ölümdən insanlar orada necə də qorxurdular ki, söhbət elə eradan qabaqdan gelir. Ölülər şəhəri yaratmışlar, Memphis. Ölənləri aparırdılar, Nilin o birisi sahilinə bastırdılar ki, hətta şəhərdən də çıxardırdılar ki, biz o tərəfə getməyək. Məsələn, qəbirstanlıqlar var bugün, ətrafını divarlardan hörmüşük. Ölülər şəhəridir. Qəbirstanlığın yanından gecə getməyə belə qorxuruq, ölümdən qorxmağa qorxuruq deyirik belə. Qorxulsansa, get qəbirin divarına bir dənə, tutaq ki, mıx sal. Zarafat deyil ki, elə bu təəccüblü deyil ki, o ziyarətlər var, nəzir qutuları və s. və s. Elə o qəbirstanlığın divarlarına adətən vururlar belə bir şeylərdir. Ölümdən bütün insanlar qorxuruq. Xof var və vahimdir, səninlə danışan adam yoxdur. Amma ümumiyyətlə, ölümün özü, mən əvvəl reanimasiyada işləmişəm. Neyrocərrahiyyədə işləmişəm reanimasiya, tələbəlik dövründə də, sonra da. Və bir neçə reanimasiya olunmuş adamlar görmüşəm, yəni klinik ölüm keçirmiş. Və onların adətən heç biri ölümün nə cür baş verdiyini bilmirlər, xatırlaya bilmirlər. Hətta nəinki olar, qəza keçirmiş adamlar var, avto qəza keçirmiş adamlar. Siz onlardan soruşsanız ki, avto qəza nə cür oldu, onu xatırlaya bilməyəcək. Buna tipdə deyirlər retroqrad amneziya. Yəni, bilir ki, maşın gəlir, bax, indicə tok quşası da artıq huşunu itirir. Yəni, o bizə kənardan baxırıq, qolu qıçsınıb, qanın içindədir və s. və s. Amma adam özü hiss eləmir. Həmin an şuur özündə olmuyor. Həmin an şuur hiss olmur. Stres zamanı, ümumiyyətlə, stres zamanı insan ağrını hiss eləmir. Belə bir bizdə də misal var, istisdi insan ağrını bilmir, avto qəza olur, qaçır, gəlir xəstəxanaya, xəstəxanda rengin çəkirlər, məlum olur ki, qıçı sınıbdır. Abə, sən nə boyda, bu boyda yolu qaçmırsan sən? Yəni, stres zamanı insan ağrını hiss eləmir. Adrenalin adlanan maddi ifraz olunur stres zamanı. Adrenalin məhz ağrı qıcıqlarını blok eləyir. Qalib mənim, 90-cı illərdə məşhur bir kitab var idi. Bu yaxınlarda mən onu yenə satış şəbəkəsində gördüm. Raymond Moody-nin Ölümdən sonraki həyat. Rusca «Жизнь после утраты» elə adı gedirdi. O vaxt yəni Rusca oxumuşduq. Orada ölümdən dönmüş, bilmirəm bu ifadə nə qədər düzgün ifadədir, siz deyərsiniz. İnsanların danışdıqları, təsvirləri yer alırdı. Hamısı demək olar ki, eyni mənzərəni təsvir edirlər ki, öləndə bir qaranlıq tunel gördük, getdik həmin qaranlıq tunelindən, sonra tunelin sonunda işıq var idi. Və hamısı eyni bu mənzərəni təsvir edirdilər. Deməli ki, bu yalan deyil və uydurma deyil də, hamısı eyni şey təsəvvür edib. Nədir o qaranlıq tunel və onun sonundakı şey? Raymond Moody özü həkim olub, özü də özə reanimatoloq olub və uzun müddət özü də Raymond Moody təkcə bir neçə ölkədə bu tədqiqatları aparıb, hətta Hindistanda, Çində də bu tədqiqatları aparıb və onun üçün də maraqlı gəlib ki, nədir bu belə bir şeylər. Əvvəla, bunu izah eləməkdən əvvəl bioloji ölümdən, klinik ölümün fərqini mən demək istəyirəm. Bax, insan həyatdadır, ağır, hansı xəstəlikdən, qan itirmədən, travmadan və s. düşdü komaya, terminal vəziyyətə. Terminal vəziyyət davam eləyir. O vaxta kimi ki, xəstənin ürəyi vurur. Elə ki, ürək dayandı, buna deyirlər klinik ölüm. Bu klinik ölümdür. Ürək dayandı artıq. Ürək həyati vacib bir sistemdir. Bayaq mən nə dedim? Ölüm beyin hüceyrlərinin oksigensizləşməsidir, qidasız qalıb ölməsidir. Bizim 5-6 dəqiqə vaxtımız var ki, biz ürəyin fəaliyyətini yenidən bərpa eləyək və beyinə oksigen getsin. Əgər beyinə oksigen getməyini biz bərpa eləyə bilsək, insan ölməyəcək, yaşayacaq. Bunun üçün ürəyin xarici masajı var, defibrilyasiya var, müxtəlif daxili masajı var, müxtəlif üsullarla ürəyə iğnə vurmaq var, adrenalin vururlar və s. Palyarlaşdırıcı, qatışıq və s. Müxtəlif üsullarla biz çalışırıq ki, ürəyin vurmasını bərpa eləyək. 5 dəqiqə vaxtımız var. 5-6 dəqiqə. O asılıdır bir çox faktordan. Məsəl üçün, xarici mühitin temperaturundan asılıdır. Məsəl üçün, əgər soyuqdursa hava, uzana bilər. Uzana bilər. Bəzən hətta reanimasiyon tədbirləri eləmək üçün beyni
soyudurlar da, dondururlar da, azotdan və s. istifadə edib dondururlar ki, reanimasyon tədbirləri mümkün qədər uzansın və bəlkə biz beyni bərpa edə bildik. Əgər biz beyni bərpa edə bilmədik və neyronlar öldüsə, artıq bu adlanır bioloji ölüm. Bu zaman reanimasyon tədbirlər tamamilə dayandırılır və artıq xəstəyə deyilər ki, yəni xəstə üzərində hansısa prosedur aparılmaqdan saxlanılır. O neyronlar ölməmişdən qabaq ac qalır, elə deyilmi? Və başlayır qıcıqlanmağa. Qıcıqlananda bizim ənsə payında olan neyronlar bizim işığı qəbul eləmək sisteminə cavab deyir. Görmə neyronlarıdır. Və həmin neyronlar həssas olduğundan görmə mərkəzi olduqca böyük bir sahənələrdir. İnsan parlaq işıqlar görməyə başlayır, qığılcımlar görməyə başlayır, parlaq işıq. Mən misal üçün deyim ki, adicə ənsə nahiyəsindən bir balaca zərbə ilə vursalar, deyir ki, gözümdən iskra çıxdı, qığılcım çıxdı. Və təsəvvürləyin, milyardlarla neyrondan bu cür iskra çıxır və insan parlaq işıq gedir. Və sonra neyronlar başlayır ölməyə. Ölməyə başlayanda başlayır o həmin halları tunel görmək kimi xatırlayır. Və sonra reanimasyon tədbirlər əgər effektiv nəticə versə, əgər onu bərpa eləmək mümkün olsa, soruşsan nə gördün? Təbii ki, işıq və tunel görəcək. Çünki yavaş-yavaş ki, kənarlardan başlayaraq neyronlar ölməyə başlayır, tuneli görür. Aydın oldu mu? Və bu, bütün insanlarda, zəncidə də, ağda da, mongoloid irqində də, müsəlmanda da, xristiyanda da beyində eyni cür hadisə baş verdiyi üçün bütün insanlar eyni şeyi danışırlar. Yəni, hamımız o işığı görəcəkdir, nə vaxt? Hamımız o işığı görəcək. Amma məsələ üçün, mən reanimasiyada işlədiyim müddətdə bir, belə deyək, bir 20-25 nəfər olub ki, bu halları keçirib, onlardan cəmsi biri bunu mənə danışmışdı. Qalanları heç işığı da nə tunel də görməmişdilər, yəni nə cür olduğunu izah eləyə bilmirdilər, nə hadisə baş verdiyim. Hətta yəni xatırlamadılar da nə olduğunu. Xatırlamadılar. Kuşunu itirib və bir də aylıq həkimi görür. Bəli, bəli. Mən bir xəstəm var idi, hal-hazırda yaşayır, o ağır klinik ölüm keçirdi. Məsəl üçün, o kənddə yaşayırdı və şəkildə xəstəxanada oyanmışdı. O elə bilirdi ki, kənddə yaşayır. Biz ona izah eləyə bilmirdik ki, sən aradan bir ay vaxt keçib, sən bura gəlmirsən, bu prosedura keçirmirsən, ayılmışdı, deyirdi ki, bura haradır. Raymond Moody-nin kitabında bir məqamda o vaxtdan mənim yadımda qalıb, reanimasiyada sağalan, ayılan insanlar deyirdilər ki, biz ölmüş qohumlarımızı gördük, onlarla danışdıq. Biri mənə dedi ki, sən hələ vaxtın deyil, geri qayıt. Bəs bu nədir onlar onda görür? Bu necə izah etmək olar? Bu adətən hansı xəstələrdə olur? Tutaq ki, xərçəng xəstəsidir. Artıq bilir ki, yeri gəlmişkən xaricdə insanın özünə deyirlər ki, səndə xərçəng xəstəliyi var və bir neçə ay ömrün qalıb. Və adətən dinə meyilli olan adamlarda, artıq özünü ölümə hazırlamış adamlarda o düşünür ki, mən öləcəm və hansısa qohumlarımı görəcəm. Artıq bunu o qədərəcədə özünə təlqin eləyir ki, həmin terminal hadisələrdə, terminal hallarda, klinik ölüm hallarında o artıq onların həqiqətən də görür. Hətta ölümdən qabaq heç ölməyib, heç klinik ölüm belə keçirməyib, yuxularında görürlər. Yuxularında həmin ölmüş adamları başlayırlar görməyə, çünki ölümü düşünürlər. Bizim yuxularımız, bizim gündəlik ərzində nə düşündüklərimizdən asılıdır bizim nə gördüyümüz yuxular. Və onlar daim ölümdən düşündüklərindən, öləndə hansı qohumlarını görəcəklər, həssətində olduğu adamları görəcəklər və s. Və gəlib yuxularında belə onlar onu danışa bilərlər. Klinik ölüm keçirəndə də bunları deyə bilərlər bunlar onu. Amma məsəl üçün, qəfil ölüm, tutaq ki, avtoqəza nəticəsində öldü, yaxud da hansısa bədbəxt hadisə nəticəsində öldü, onlar heç vaxt nə qohumlarını yuxuda görmürlər, nə belə bir şey bunlar olmur. Siz öz şəxsi fikirlərinizə və təcrübəvizə əsaslanaraq, yəni əminliklə deyə bilərsinizmi ki, ölüm insan şəxsiyyətinin sonudur, nöqtədir və əgər beyin dayandısa, bununla şəxsiyyət bitirir? Bəli, tamam belə deyə bilərəm. Yəni, mənim həyatda hər bir canlının həyatda missiyası özündən sonra nəsil artırmaq, öz genlərini özündən sonraki növə ötürmək, növün yaşayıb saxlanması üçün müəyyən əməli fəaliyyət göstərmək, özündən sonra iz qoymaq və öz missiyanı həyata keçirəndən sonra sən artıq təbiətdə artıqsan, getməlisən. Mən sizə bir söz deyim, biz müəyyən yaşa çatanda, 25-30 yaşlıyaq da, burada timus vəzi var, bu döş sümüyünün arxasında. Timus vəzi başlayır involusiyaya, involusiya çürüməyə belə deyək də, yəni atrofiyalaşır. 25 yaşdan sonra. 25-30 yaşdan sonra, bəli, 25 yaşdan sonra. Başlayır həmin timus vəzi yavaş-yavaş büzüşür və öz fəaliyyətini tamamilə itirir. Timus vəzi immun sistemin əsasında duran, başında duran komandirdir.
yəni generaldır. Timus vəzi məhv olanda artıq immun sistem idarə olunmur. Yeri gəlmişkən sizin üçün aydın olsun deyə və tamaşaçılar üçün də aydın olsun deyə immun sistemin vəzifəsi odur ki, bizim orqanizmə düşən yad cisimləri məhv eləsin. Biz su ilə, hava ilə küllü miqdarda bakteriyalar, viruslar, mikroblar bədənimizə daxil olur. Qida ilə küllü miqdarda immun sistem gəzir hər yanda, harada yad maddə varsa onu tutur, yiyir. Timus vəzi invalidasiya olanda başlayır, elə bil ki, immun sistem dəl olmağa, loroid edəcə. Başlayır öz hüceyrələrimiz, öz hüceyrələrimizi yeməyə. Buna deyilər autoimmun proseslər. Yəni, başlayır özümüzün makrofaqları gedir mədaltı vəzimin hüceyrələrini yeməyə. Əmələ gəlir məndə şəkər xəstəliyi. Və yaxud da gedir mənim beynimin hüceyrələrini başlayır dağıtmağa, əmələ gəlir beynim atrofiyalaşır və qocalıq ağıl zəifliyi və s. Yaxud damarların toxumalarını, zadı qidalanmasını zədəliyir, ateroskleroz və s. Qan dövranının pozulması və s. əmələ gəlir. Bu haradasa başlayır 25-30 yaşlardan sonra. Və hətta timus vəzinin involyusiyasının qabağını almaqla, təəssüf ki, bu hələ ki mümkün deyil, insan ömrünü uzatmaq olar. Belə bir nəzəriyyələr var. Bizim dostumuz, sizin də tanıdığınız Məmməd Süleymanov uzun müddət bunun üzərində işləyirdi, Timusun involyusiyası qabağlanma. Və bizim öz toxumalarımız özümüzü başlayır hüceyrələrini yeməyə və biz nə olur bizdə? Qocalma prosesi gelir. Qocalırıq və hansısa bir səbəblə dünyamızı dəyişirik. Missiyamızı yerinə yetirəndən sonra 25-30 yaşda təsadüfi deyil, cinsi yetişkənlik dövrü başlayır 13-14 yaşından. 20 yaşından artıq sən başlaya bilərsən, ailə qurmağa, dünyaya uşaq gətirməyə. 25 yaşdan, 30 yaşdan başlayanda sənin uşağını artıq böyütmək üçün kifayət qədər vaxtın var, müəyyən yaşa çatdın. Uşağı böyütdün, təhsil verdin, artıq təbiət üçün sən artıqsan, sən getməlisən. Və ölümlə mənim həyatımın sonudur. Heç bir formada mən inanmıram ki, mən hansısa formada yenidən diriləcəm. Mən inanmıram ki, mənim ruhum adlı bir şey var və bu başqa bir kiminsə bədəninə, itin, pişiyin və yaxud da insanın bədənində başqa şəkildə təkmiləcək. Bu nəzəriyyələr də var. Yeri gəlmişkən belə bir Krişnaizm dinində elə bir Lucifer deyir, əsl cəhənnəm buradır. Biz burada sınaq üçün gəlmişik və hər dəfə ruhumuz paklaşır başqa-başqa canlının timsalı. Bunlar nağıllardır, yəni gülməli bir şeylərdir. Bunlar uşaq əfsanələrdir. Yəni o insan şəxsiyyətinin məsələn mənim mən anlayışım ancaq onun fiziki olaraq lokasiyası ancaq beyin neyronlarındadır. Bəli, bəli. Və beyin neyronlarına oksigen gedişi dayandırsa, mən deyilən şey məhv olur. Bəli, bəli. Və hətta mən başqa bir söz deyərdim ki, sizi xatırlayan dünyada sonuncu adam öləndən sonra siz artıq heç vaxt doğulmamısınız. Qarib müəllim, bu biraz fəlsəfəyə getdik. Bəli, fəlsəfəyə getdik. Ölümü doğrudan mı aldatmaq mümkün deyil? Hansısa bir formada ölümə qalib gəlməyə, ya deyə ki, necə düşünürsünüz? Elm gəlib bu həddə çata bilərmi? Çexovun bir sözü var idi. Çexov özü bilirsiniz də həkim olubdu, fiziatr olubdu, vərəm həkim olubdu. Çexovun bir qəşək sözü var idi ki, deyirdi, həkimin vəzifəsi hər hansı bir insan xəstələnəndən ölənə qədər olan müddətdə onun başını qarışdırmaqdan ibarətdir. Belə, deməli, ölümün qalib gəlmək yox, insanın ölməsinin vaxtını ləngitmək olar. Hansısa müəyyən tədbirlərlə. Tutaq ki, ürəyi dəyişməklə, şəkər desə müəyyən başqa dərmanlarla verməklə, ümumiyyətlə, insan orta ömrü hesablanıb, 40-45 ilə hesablanıb, təbii bioloji olaraq. Yəni, əgər həkimlər müdaxilə eləməsə, hər şeyi öz axarına buraxsaq, ibtidai insanlar nə qədər yaşayırdı? 25-30 il yaşayırdılar. Sonradan gəldi, 40-45 ilə hesablandı. 40-45 il yaşayır insan ömrü. Məhz bu, təbabətin inkişafı ilə əlaqədar, səhiyyənin inkişafı ilə əlaqədar, xəstəliklər üzərində olan müəyyən tədqiqatların nəticəsi alaraq orta ömrü qaldırmaq mümkün olub. Yəni, sadəcə olaraq ölümün baş verməsini ləngitmək, uzatmaq olar. Amma, məsəl üçün, Rockefeller neçə dəfə ürək dəyişmişdi, böyrək dəyişmişdi, demək olar ki, bütün damarlarını dəyişmişdi, amma bu yaxınlarda rəhmətə getdi. Çünki artıq mümkün də ölür. Və hətta belə bir şey var idi, Megun eləmişdi onu, deyirdi, deməli, o neynir? Qoca, gənc dovşanların cinsi hormonlarını vurur qoca dovşanlara və qocalar başlayırlar aktiv olmağa, daha hərəkətli olmağa, çünki hormonlar öz sözünü deyir. Amma
Və sonradan hətta demiş ki, mən qocalığın qabağını alan dərman ixtira eləmişəm və cins hormonlar yaşlı milyonerlər Amerikada gedirdi ki, mənə o hormonları vur, nə yerdə. Və 1-2 ildən sonra onlar ölürdü. Çünki artıq ürək o naqruskanın, o gücün öhdəsindən gələ bilmir, damarlar o gücün öhdəsindən gələ bilmir və ölüm bu zaman tezləşdirirdi. Bunların hamısını dəyişsək, necə, damarı da dəyişsək, ürəyi bəs də. Bəs beyni, yenə deyirəm, neyronlar məsələsi var. Neyron bölünmür, çoxalmır. Neyron neyrondur və autoimmun proseslər neyronları məhv eləyir. Və bugün bir söz nədir bəla? Dünyada birinci yerdən nə gelir? Alzheimer xəstəliyi, qocalıq ağıl zəifliyi. Biz insanın həyatını uzatdıqca, ömrünü uzatdıqca, Alzheimerlərin sayı artır, Parkinsonların, əl əsənlərin sayı artır. Çünki biz onların ömrünü uzadırıq, ürək ritm pozulubdur, ürəyin ritmini düzəldirik, qan laxtalanır, qanı durulaşdırırıq və s. Amma qocalma prosesi gedir, sönmə prosesi gedir. Beyində nəticə, gedir. Beyində gedir. Beyində, bəli, məhz beyində gedir. Beyin get-gedə büzüşür, atrofiya olur. Və heç görmüşsünüz Alzheimer xəstəliyi, qocalıq ağıl zəifliyi ilə olan xəstə? Yox. Yəni, onun heç uşaqla heç bir fərqi yoxdur, bir yaşında uşaqla. Öz uşaqlarını belə tanımır. Öz hansı şəhərdə yaşadığını belə tanımır, bilmir. Yəni, beyin o dərəcədə kiçilir ki, yaşayır, amma bir yaşında uşaq qədər yaşayır. Yəni, düz başa düşdümsə, o cür yollarla ömrü uzatmaq yox, elə üzü sulu vaxtında köçüb getmək lazımdır. Biz üz nətərdir, biz həkimik. Həkimin vəzifəsi, ümumiyyətlə, təbabətin vəzifəsi odur ki, insana yardım eləyəsən. Biz çalışırıq ki, mümkün qədər ona yardım eləyək. Mən bir xəstəm var idi, haradasa bir, mən onun evladlarına da, onun... ərinə də, həyat yollaşına da həsəd aparırdım ki, yəni, belə insanlar var. Adam, belə deyək də, şüşü ilə yedizdirirdilər. Yəni, öz udqunmaq qabiliyyəti belə yox idi. Yemək, içmək, fiziyoloji ehtiyaclarını ödəmək və onu 8 il yaşatdılar, saxladılar, baxdılar. Və hər dəfə məni çağırdılar ki, buna kömək eləyək. Beyin tamamilə atrofiya olmuşdu, beyin olmadı, amma əllərindən gələn eləyirlər ki, heç olmasa nəfəsi qalsın üstündə. Yəni, doğrudanmı beynin atrofiyasının qarşısını almaq mümkün deyil? Niyə belə əmin deyirsiniz ki, mümkün deyil? Çünki, bilirsiniz nətərdir, hər bir şey DNK-da planlaşdırılıb. Biz anadan olmamışdan əvvəl genetik bizim kodumuzda artıq bu qoyulubdur. Və müəyyən yaş dövründən sonra hansısa parkinlifləri, mən indi elmi terminlərdən istifadə eləmək istəmirəm, müəyyən yaş dövründən sonra bu beyin atrofiya olmalıdır, hüceyrələr ölməlidir və həmin zülallar başlayır aktivləşməyə. Bugün gen mühəndisliyi demək istəyirsiniz. Bəli, onu demək istəyirəm. Mən də ümidim var gen mühəndisliyinə. Bəlkə gen mühəndisliyi ilə biz nəyəsə nail ola bildik. Amma hal-hazırki dövrdə belədir ki, burada olan proseslərin qabağını ala bilmirik. Qalib mənim, belə bir yanaşmada var ki, beyində gedən o elektrik aktivliyini, elektrokimyəvi aktivliyi skan eləyib, hansısa bir başqa daşıyıcıya, deyək ki, kompüterin diskinə köçürməklə insan şəxsiyyətini o formada yaşatmaq olar. Mümkündürmü belə şeylər? Yəqin ki, gələcəkdə mümkün olacaq. Yaxın 20 ildə, 30 ildə mümkün olacaq. Hal-hazırda mümkün deyil. Hal-hazırda belə bir şey süni beyinlər yaradılar, süni zəka yaradılar, yapay zəka və s. yaradılar. Amma konkret Vüsalın beynini mən keçirim başqa cür, başqa bir kompüterə və həmin kompüter məhz Vüsal kimi düşünsün, Vüsalın verdiyi qərarları versin. Bu hal-hazırda bizdə mümkün deyil və mümkün olsa nə yaxşı olar, nə qədər dahi alimlər var və onları köçürmək olar və hal-hazırda konkret şəxsiyyəti köçürmək mümkün deyil. Çünki o şəxsiyyət, onun genləri tək ona aiddir. Hətta bu günləri, mən sizə bir söz deyim, klonlaşdırma deyilər. Bəli. Klonlaşdırma belə, düzdür, seriallar çəkirlər, filmlər çəkirlər və s. Amma o filmlər, klonlaşdırma bir söz nədir? Vegetativ yolla çoxalma. Məsəl üçün, ağacın budağını götürürəm, əkirəm başqa yerə, həmin ağacın eynisi olmur. Yəni, mənim klonum, mənim şəxsiyyətim olmayacaq. Bəli, sizin klonunuz sizə bənziyəcək. Danışığı, səsi, davranışı müəyyən, amma ola bilər ki, o tamamilə başqa bir düşüncəyə sahib olsun. Başqa bir, daha aqressiv olsun və yaxud da daha mülayim olsun. Yəni, sizə bənziyəcək. Necə əkiz qardaşlar bir-birinə bənziyirlər? Əkiz qardaşların, əkizlərin, qardaş yaxud da bacı genləri eynidir. Amma onların özünün də fərdiliyi var. Qalib mənim, o Sovet dövründə məşhur bir əsər var idi. Professor Doyle-in başı, yəqin xatırlayırsınız. Bir halda ki, biz bütün orqanları köçürdürük, ürəyi də, ciyəri də, hətta damarları da. Beyni köçürmək nəzəri cəhddən mümkündürmü?
nəzəri cəhətdən mümkündür və hətta deyim ki, Rusiyada itin başını köçürüblər. Düzdür, bunun nəticəsi nə oldu, it nə qədər yaşadı, bu haqda sonradan məlumat mən oxuya bilmədim. Amma bir ara elmi nəşrlərdə oldu ki, Rusiyada itin başını köçürüblər və it sağdır və göstərdilər, özdə rənglər də müxtəlif idi. Və bunun özü də kifayət qədər elmi laboratoriyadır. Və sonra bunların aqibəti necə oldu, bilinmədi. Tutaq ki, fərzi belə bir hipotetik, mənim beynimi başqa bir... Tutaq ki, mən qocalmışam və mənim beynim bir gənc orqanizmə köçürüldü. Onda mənim beynimdə gedən o atrofiya dayanacaqmı? Əlbəttə ki, yox. Çünki hər bir hüceyrənin özünün nüvəsi var. DNK həmin nüvədə yerləşirdir. Baxın, mən sizə bir söz deyim. Tutaq ki, mədaltı vəzidə nüvəsi var. Və bu nüvə həmin mədaltı vəzin hüceyrələrinin nə eləcəyini, onun vəzifəsini müəyyən edir. Onun vəzifəsi mədaltı vəzin şirəni ifraz eləməkdir. Və ona olan, həmin mədaltı vəzin şirəsi olan zülal kodlarını, aminturşu ardıcıllığını göndərir sitoplazmaya, sitoplazmada ona uyğun zülal biosintez olunur. Aydın oldu mu? Neyronun vəzifəsi tamamilə başqa bir şeydir. Və neyronun genində olan həmin o dəyişikliklər başqa hüceyrələrdə olmur axı. Yəni, bir qoca adamın beynini bir gənc bədənə köçürsək, prinsipcə, həmin insanın şəxsiyyəti cavanlaşmayacaq, o gənc bədən qocalacaq. Bəli, düz başa düşürəm. Bəli, bəli. Prinsipcə, həmin o gənc bədən qocalacaq. Qalib mən, bəs insanın öldüyünü nəyə əsasən bilmək olar? Ürəyin dayanmağı belədir ki, yəni, baxırıq, çırpmır, atmırsa, döyünmürsə, deməli, bu ölüb. Siz bayaq dediniz ki, beyin ölməyincə insan ölmüş sayılmır. Beyin axı döyünmür, onun bir səsini eşitmək olmur. Onu necə konstatasiya elədi ki, bu öldü? Deməli, xəstəxanalarda, klinikalarda elektroensefalografiya adlanan bir cihaz var. O cihazın köməyi ilə beyin ölümünü müəyyənləşdirmək mümkündür. Hətta bəzən belə hallar olur ki, baxmayaraq ki, ürək vurur. Əgər elektroensefalografiya ilə beyin ölümü qeydə alındısa, artıq xəstənin reanimasyon tədbirləri saxlayır, yəni aparatlardan ayrılırlar. Yəni, beynin elektrik aktivliyi dayanır. Dayanır, bəli, elektrik aktivliyi dayanır. Yəni, orada heç bir elektrik aktivliyi yoxdur, yəni elektroensefalografiya yolu ilə beyin ölümünü müəyyənləşdirmək olur. Amma siz çox maraqlı sual verirsiniz. İnsanların ən çox qorxduğu şeylərdən biri də diri-diri basdırılmaqdır. Bəli. Və bu əsərlərdə də öz yerini tutubdur. Letargik yuxu deyirlər. Letargiya, yəni bu zaman ürək döyünməsi o qədər zəif olur ki, siz hiss eləməyə bilərsiniz. Nəbz o qədər zəif olur ki, siz hiss eləməyə bilərsiniz. Və bunu ölmüş hiss eləyib basdırırlar və tarixdə belə hallar mövcuddur. Düzdür, bu çox vaxt bədii əsərlərdə olur. Məsələn, Romeo və Cülietta, Cülietta xüsusi dərman içir, ürəyinin döyülməyi hiss olunur və onu aparırlar Sərdabiyə. Bəli. Amma məsəl üçün, Pavlov öz əsərində yazır, bu artıq akademikdir, Nobel mükafatı almış bir adamdır. Onun bir xəstəsi olub, pasient olub, 1896-cı ildən 1918-ci ilə qədər yatıb. Kaçatkin olub, səhiflər məsələn, familiyası Kaçatkin olub. Yəni, bu dövrdə yatıb. Ümumiyyətlə, belə bir şey, Gogol haqqında deyirlər, 31-ci ildə onun qəbrini dəyişərkən məlum olub ki, Gogol, sən demə, qəbirdə ayılıb və tabutdan çıxmaq istəyir. Yazıq özü də həmişə sağlığında diri-diri basdırılmağından qorxulmuş. Bəli. Nədən bilmək olar ki, bu insan ölüb, yoxsa yox? Təkcə, yəni, ürək döyünməsi ilə, təkcə, nəfəslə, tənəfüslə bilmək olmur. Keçmişdə şüşə qoyurdular, güzgü görək tənəfüs verir, yoxsa yox. Deməli, ölümün bir neçə əlamətləri var, ilkin əlamətləri. Birinci, bədən başlayır soyumağa və bizim gözbəbəklərimizdə dairəvi şəkildədir. Çünki əzəlləri tonusdadır. Ölmüş adamın gözbəbəyinə basdıqda göz oval şəklini alır. Dairəvi şəkildə olmur, oval şəklini alır, ellips formasında olur. Gözün bəbəyi. Gözün bəbəyi. Buna deyirlər Bela-Glazov sindromu, Bela-Glazov simptomu. Əgər göz bəbəyinə basdıqda bu oval ellips şəklini aldısa, deməli bu adam ölüb. Bunu aparaq basdırmaq lazımdır, dəfn eləmək lazımdır. Amma letargik yuxu vəziyyətində bu şəkildə olmur. Bəs o letargik yuxu ümumiyyətlə nədir, niyə orqanizm o hala düşür? Letargik yuxunun səbəbləri bir neçə səbəblərdən ola bilir. Məsəl üçün, virus düşə bilər, çox vaxtı gənə ensefaliti, ekonomi ensefaliti zamanı bu şeylər yaranmışdı. Bu günlərim əsasən psixoemosional stres zamanı. Çünki son vaxtlar letargik yuxuya halına düşənlərin əksəriyyəti gərginlikdən, bərk stresdən, davadan, haray-həşirdən sonra o vəziyyətə düşübdür. Amma
bu elmi ədəbiyyatda biraz şişirdirlər, neçə il yatdı. Əgər həmin letajı yuxu vəziyyətində olan adamı qidalandırmasan, o öləcək bir neçə həftədən sonra. Pavlov o xəstəni 22 ildə, 1896-da 1918-ci ilə qədər, 22 il həmin yuxu, onu zoxla qidalandırırdı. Zoxla qidalandıra yaşadıqda, sağ qalıqda. Yeri gəlmişkən ayılır və elə bilir 1896-cı ildə də ona izah eləyirlər və o ayılandan sonra 3 ay sonra sentyabr ayında ölür. Bela Glazov sindromu əsasdır ki, yəni bu insan ölüb. Hətta bu günlərim bəzən reanimasiyadan xəstə aparılır, məhkəmə tibb ekspertizasına yarılsın. Ölümü sübut eləməyincə yarmaq əməliyyatına başlamır. Yəni, o Bela Glazov sindromu olmalıdır, temperatur aşağı düşməlidir. Mənim məsələn üçün xəstə olub ki, xəstəni ölmüş bilib morqa aparıblar, amma məhkəmə tibb eksperti görüb ki, bunda həmin simptomlar yoxdur, təzəldən qaytarıblar onu reanimasiyaya və o adam ələ də yaşayır. Bəzən o can verir vəziyyətində olan insanlarımız sanki belə deyə, ağızla havanı udub, udmağa çalışırlar və sanki nəfəs almaqdan doymaq istəmir. Buna yeri gəlmişkən elə bir məşhur söz də var ki, can verən insan havadan doya bilmişdir ki, hər nəfəsi sonuncu olmasın, daha bir nəfəs alsın. Və sudan çıxmış balıq kimi belə ağzını açır yumulur. O nə haldır insan keçirdir? Deməli, həmin o terminal stadiyanın aqanal vəziyyətinin növləridir. Tənəffüs olduqca səhv olur. Yəni, əzələlərin o gücü, o enerjisi yoxdur ki, bütün hər şeyin işləməsi üçün oksigen lazımdır, oksigen yoxdur. Əzələlərin o enerjisi yoxdur ki, işləsin. Və buna görə tənəffüs olduqca səhv olur. Səhv olur, sonradan nə başlayır? Buna deyilər elmdə Jane Stokes tipli tənəffüs. Tənəffüs nəfəs alır, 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 sonra birdən dayanır. Bir neçə müddət sakitcə durur, sonra yenidən başlayır nəfəs almağa. Hətta tənəffüs almaq o dərəcədə zəifliyi ki, insan elə vaxt o ki, tənəffüs olmur, sadəcə ağzını açır yumur. Bizdə ona deyirlər, çənə çalır, bəli. Sadəcə ağzını açır yumur, tənəffüs səthə olur. Olursa. Və bunu da alınca artıq ölüm baş verir. Bu vaxt insan onu şuurlu şəkildə edir. Şuursuzdur. Bunlar hamısı vegetatikadır. Yəni, şuurdan aşağıda olan hissələrdir. Yəni, vegetativ sinir sistemi var. Təkamül elə qurub ki... Yəni, insan özü dərk eləmir, ki, mən daha bir nəfəs alım. Bax, siz tənəffüsünüzü idarə eləyə bilmirsiniz. Siz ürək döyünməyinizi idarə eləyə bilmirsiniz, qan təzyiqinizi idarə eləyə bilmirsiniz, bağırsaqlarınızın hərəkətini idarə eləyə bilmirsiniz. Təkamül imkan verməyib ki, şuura ora müdaxil eləsin. Bizim o qədər problemlərimiz var ki, üstəlik mən durum təzyiqimi aşağı salım, yaxud da mədəmi yığım, şirə buraxım olsa, mənim başım şişər vapşı. Təkamül nəticəsində vegetativ sinir sistemi ona avtonom sinir sistemi deyirlər. Öz başını işləyir, şuurdan asılı olmadan. Və həmin o çənə çalmaq, aqaniya, siz deyən hallar şuurdan kənarda olan bir şeydir. Beyin yarım kürədə artıq yoxdur. Oksigensizləşib və insan nə olduğunu dərk eləmir. Qarib mənim, sizin böyük təcrübəviz var. Üstəgəl həm də reanimasiyada, yəni, çox çalışmışsınız. Azərbaycanda varmı elə maraqlı insanlar ki, onlar da belə deyək, ölümdən qayıdıblar xalq biliyinə desək və nəsə bir maraqlı əhvalat danışırlar, nəsə xaricdə olduğu kimi əvvəllər bilmədikləri dildə danışırlar, özlərinin nə vaxtsa bir başqa insan olduğunu deyirlər. Elə şəxslər bizdə də varmı? Deməli, birinci o məsələyə aid gətirim ki, xaricdə olduğu kimi bilmədiyi dildə danışmaq adlanan bir şey, o da mifdir. Mən bir neçə dəfə görmüşəm reanimasiya işləyəndə, insan danışır ağlına gələn sözlərdir. Hətta mən elə gəlir ki, bu ingilis dilində danışır və yaxud da mən elə gəlir ki, bu ərəb dilində danışır və mən onun səsini yazmışam. Sonra ingilisə aparıb qulaqsanda, ərəbə qulaqsanda məlum olur ki, sadəcə xaotik səslər buraxır. Bizə elə gəlir ki, o danışır, amma əslində o danışmır. Sadəcə fonemlərdir, ağlına gələn fonemləri, səsləri bir-birinə ağlına düzür. Yəni, o yatdı, durdu, ölüm, ildırım vurdu, durdu, ingilisə bildi, ərəb dilini bildi, bunlar hamısı miflərdir. Yəni, elmdə belə bir şey yoxdur. Xaricdə danışmaq. Qeydə alınmış fakt yoxdur. Qeydə alınmış fakt yoxdur. Ki, bax, bu Əhmədov, Məmməd bu hadisədən sonra başlayıb ingilis dilində danışmağa. Danışırlar, ümumi. Ha Orleyanda bir qadın var idi, onu reanimasiya keçirdi. Məsələn, Vang haqqında deyirlər, ildırım vurdu, reanimasiya oldu və ondan sonra gələcəyi görməyə başlayıdı. Tamamilə mifcəfəng bir söhbətdir. Yəni, bunlar sensasiya xatirinə, belə bir jurnalistik sensasiya var, sensasiya belə yaradırlar və insanlar onu həvəslə oxuyur. Ona daha çox meyillir və bunu, bizim ümumiyyətlə, insanlarda möcüzi həvəs daha çoxdur, mistiki həvəs daha çoxdur. Bu günlərim hansısa sirk artistinin elədiyi illüziyalar bizi daha çox özünə cəzb eləyir, nəinki hansısa elmi mühazirə.
Mənim həyatımda 2 dənə klinik ölüm morqda olub və sonra ekspert, məhkəmə tibbi eksperti görüb ki, bu sağdır və göndərib reanimasiyaya və bu hal-hazırda yaşayır və o heç nə danışmır. O ancaq qəza olmağını deyir, avtoqəza olmuş. Heç bir şey xatırlamır. Heç nə xatırlamır. Amma o birisi var idi, o ağır meningit keçirmişdi. O danışır, xatırlayır ki, adamlar gəlmişdilər, hansısa nələr gəlmişdilər. Amma o periodu deyir ki, klinik ölüm keçirdiyi anlarda ölür. Elə bil ki, artıq ayılma mərhələsi keçirdi. Məsəl üçün, deməli, fevralın 22-sində o klinik ölüm keçirib, martın 8-sində gözlərini açıb. Martın 6-sında, 7-sində baş verən hadisələri danışır. Elə bil, yuxudan ayılan, ərəfədə olan. Amma sırf klinik ölümdə nə olduğunu o... Demir, ona elə gəlir ki, o deyir, mən yatanda bu şeyləri yoxdur. Bir şeydən mütləq onda soruşmaq istəyirəm. Bəzən həmin halda olan insanlar, hətta əməliyyat keçirən insanlar danışırlar ki, mən öz bədənimi ölərkən yuxarıdan gördüm. Bə. Hətta bilmirəm nə qədər düzgünü siz deyə bilərsiniz. O vaxt təsvir edirlər ki, həkim harada durmuşdu, tibb bacısı harada durmuşdu. Bu nə haldır bəs? Bu niyə belə olur? Buna dissosiativ tip qallüsinasiya deyirlər. Yəni qallüsinasiya qara basmadır. Qara basmaların bir neçə növləri var. Narkoz beyində olan glutamin adlanan maddənin işini blok eləyir. Beyində oyandırıcı, bizim düşünməmizdə əsas rol oynayan həmin maddənin işini blok eləyir. İnsan operasyon stola yaxınlaşır, aydın məsələdir, cərrah harada dayanacaqdır, aydın məsələdir, tibb bacısı harada dayanacaqdır. Narkoz dərmanlarını vuranda həmin glutamin sinapsları blok olduğu üçün ona elə gəlir ki, yavaş-yavaş göyə qalxır, havaya qalxır. Hətta onun dozası mənim üçün maraqlıdır. Məsəl üçün, kiçik operasiyalar var, ona tutaq ki, 2 qram vurursan həmin dərmanı. Mən reanimasiya işləyəndə kalipsoldan, ketamindən istifadə edirlər. Məsələn, kiçik əməliyyatlarda 2 qram vururdun. İnsan deyirdi ki, mən qalxdım, göydən sizi görürdüm, siz nə cür işləyirsiniz və s. Ağır əməliyyatlarda biraz daha çox dozan vursan, insan xəstəxananın üstündə uçmağa başlayır. Doza qalxdıqca artıq tualetin üstündə uçmağa başlayır. Yer kürəsini görürdüm, qalxır. Ciddi deyirsiniz, mən zarafat kimi başa düşdüm. Yəni o miqdarın çox olduqda... Hətta planetdən də yuxarı qalxır. Qalxır da, ancaq qalxırdım, əvvəl məsəl üçün palatadan qalxmağa başladım, sonra xəstəxananın üstündə uçmağa başladım. Yeri gəlmişkən Raymond Moody'in bəyaxsız deyən kitabında da o hal var. Həmin narkoz keçirilən adamların. Yavaş-yavaş qalxdım yuxarı, xəstəxananın üstündə uçdum, şəhərin üstündə uçdum. O dozadan asıl olaraq onların yuxarı qalxmaq səviyyəsində. Hamıda belə olmur, ha? Yəni, bu sırf hallüsinasiyadır. Bu sırf dissosiativ tip hallüsinasiyadır. Sırf fiziki izahı olan bir şeydir. İstənilən adamda da onu yaratmaq mümkündür. İstənilən adamda da həqiqi qallüsinasiyanı da yaratmaq mümkündür. Bugün dərmanlar var, müxtəlif tabletkalar var. Beynə təsir eləməklə insanın şəxsiyyətini dəyişmək mümkündür. İnsanın beyni tam formatlamaq mümkündür. Çox maraqlıdır. Mən fikirləşirəm ki, növbəti verilişdə beyin və şəxsiyyət haqqında danışarıq. Çünki artıq biz düz bir saatdir söhbət edirik və mən hiss eləmədim bu bir saatin necə keçməyini. Olduqca maraqlı söhbət oldu. Yəqin heç bizə baxanlar və dinləyənlər də hiss eləmədilər. Təşəkkür edirəm Qalib müəllim maraqlı söhbət üçün və beyin, şəxsiyyət, beynin dəyişməsi. Bu məsələlərlə bağlı mən xahiş edirəm, növbələn dəfə daha bir söhbət edirəm. Ümumiyyətlə, müəllim, sizi bu verilişinizə uğurlar arzulayıram. Kaş birinci olmasın, çünki bugün Azərbaycanda elmi, kütləvi veriliş demək olar ki, yox səviyyəsindədir. Bəli, təəssüf ki, elmi populyar səviyyəli, insanların marifləndirməyə xidmət eləyən, bilikləri artırmağa. Elm o qədər var ki, elm olmayan yerdə bilirsiniz nə var? Möcüzə var, mistika var, mənasız, əfsanələr var, müflər var. Cəhalət var, belə cəhalət var. Xurafat bəli, və cəhalət. Xurafat və cəhalət var. Və siz burada bu misi ilə, təkcə bu mövzuya yox, istənilən miflərin üstünü açırsınızsa və o sirləri çözürsünüzsə, siz heç özünüz də bilmirsiniz ki, bu insanlara, bu dövlətə, bu millətə nə boyda böyük xidmət göstərirsiniz. Təşəkkür edirəm, Qalib müəllim. Çox minnətdaram söhbət üçün. Siz də bizə baxdığınız üçün minnətdaram. Əminəm ki, maraqlı oldu və əminəm ki, gələn dəfə bundan da maraqlı olacaq. Sağ olun.